Amerika Birleşmiş Ştatları İraqda işləyən səfirlik işçilərindən ölkəni tərk etmələrini istəyib. Xarici İşlər Nazirliyinə təhlükəsizlik vəziyyəti və yeni növ koronavirus səbəbiylə uçuşlarda məhdudiyyətlər nəzərə alınaraq, Bağdat və Ərbildəki missiyalarda çalışanlara ölkəni tərk etmək göstərişi verildi deyə Amerika Birleşmiş Ştatlarının Bağdatdakı səfirliyi yazılı açıqlamada qeyd edib. Açıqlamada Bağdat və Ərbildəki konsulluq işlərinin hələ də gözlədiyi vurğulanıb. Qeyd edək ki, Amerika Birleşmiş Ştatlarının Bağdatdakı səfirliyi tez-tez raket hücumlarına məruz qalırdı. Thank you.